Bugün Tovuzun Dondarquşçu kəndində yaşayan vətəndaşlardan biri kanalımıza maraqlı video görüntü göndərib. Videonu çəkən şəxs 10 yaşlı Nərminin qətlində şübhəli bilinən İlkin Süleymanovla bağlı kənd sakinləri ilə söhbət edib. Maraqlı budur ki, kənd sakinləri İlkin Süleymanovla bağlı yüksək fikirdədirlər və onun bu cür vəhşicəsinə qətl törətməsinə inanmırlar. Onun hadisə törətməklə bağlı nəsə əvəzəsə? Biz də hamısı qıraqdan. Yaxın kəndinsiz. Biz bax bu kəndin mən kəndini aralıq. Hamımız aralaşırıq, ancaq gözləyirik. Bax o, yəni gözləyirdinizmi? Yəni o elə bir, yəni hadisənin olacağını. Kənd sakinləri arasında. Çox nə məcəllər. Bu deyilən çox gözəl ailədir. Ailə dedəsi kənddə 2 dəfə saylamalı rəsul var. Hə, deyirlər onda rəsul ziyalıdır. Bu da ziyalı, hamısını qoruyur. O savad bilir, hamısı təhsil. Bəli. Onu deyə prezident Qostaranzama götürəndən sonra dedi, onu şey edib və kimisə tutub saxlayıb var və ona qədər heç kim saxlanılmamışdı axı, yəni heç kəs yox idi. O uşaq saxlayandan sonra onu prezident deyib ki, Qostaranzama xüsusi icraata götürüb, ondan sonra məcbur bir nəfər saxlanılıb, o bir nəfər də ilkin olubdur. Amma kənd sakinlərində, yəni ilkin... Deyil, o ilkin deyil, olmasına bağlı heç kim yəni unanmır ki, yəni bu ola bilər. Heç kim. Ziyalı uşaqdır, deyəsən, universitet qutarmış olur. Lumunu suvadını Moskvada qutarır. O zaman şey, haradasa deyil, mətbuatda mı işləyib, haradasa nəsə bir işləyib, atası çıxardı, beləmi? Bunu ola bilərmi, bunu şəhərliklər nəsə edirlər? Vallahi işinə deyəcəm. Bəy, niyə qorxu zad varmı kənd sakinlər arasında ki, burada molla zad vardır. Burada yəni elə bir kənd sakinlər arasında qorxu varmı ki, yəni heç kim uşağını buraxmasın çölə, yəni bir məsələ, elə bir şey yox. Qorxu ilə bilirik, içindən belə şübhəmiz var. Yox, yox. Şübhə ilə onu çünki təmiz ailənin. Belə danışırlar, kənd sakinləri danışırlar. Belə hamı şübhə. Bən niyə, o, niyə, onda niyə saxlasınlar onu? Qafiyyə qızlar. Yəni, başın sorun. Dəyişəkdir, dəyişəkdir.